gəlmişik, Straight Ticaret Mərkəzi Şimiyyət Bazarı sıra 10-11 arası mağaz 70-87 sayılı mağazaya gəlmişik. Bu mağazda lazerli hər növ əşyaların üstünün yazılması və hamısı qeyd olunur. SD şəkil hədiyələr aləmi sizin şəklinizi yastıqların, köynəklərin, fincanların, boşqabların, breylokların, saatların, hər növ sublimasyon əşyaların üzərində çap edir. Lazerli hər növ əşyaların üstünün yazılması. Bak, burada nömrə var, bak. 2 dənə WhatsApp nömrə var. Kimin nə sualı olsa bu WhatsApp nömrələrlə əlaqə saxlaya bilər. Yəni Allah razı olsun hər birinizdən. Yəni kanalımı izləyirsiniz, yəni bəyənirsiniz, paylaşırsınız, rəylər yazırsınız. Allah hamısının canı sağ eləsin. Sizlərdən ötürü gəldim Satellite Ticaret Mediasına, yəni çəkiliş eləməkdən ötürü. İndi də belə bir mağazaya yaxınlaşmışam, bak. İndi mağazanı çəkirəm. Bak, burada görsəniz, bak. Diqqətlə baxsanız, bak, hər bir stəkan içərində yazı var, bak. Hər bir stəkan üstlərində yazı var, bak. İndi aşağıda adlar yazılan stəkanlar göstərəcəm. Hər əvvəl futbol komandı var. Futbol komandı var. Stəkanlar içərində get olur, polis. İndi ola bilsin Photoshop-la, ola bilsin kompüterlə, necəsə get olur da. Qardaş özü düzəldir, qardaş. Dedim, mən də qayıtdım, çünki o da bir gözəl bir pazarım. Dedim, pasar olsun. Bak, futbol komandalarının emblemi var. Bak, indi aşağıda dikkat edersiniz. Burada, bak, maşınların emblemi aslında, maşınların. Bak, Lexus, Toyota, Mercedes-Benz, BMW, Audi, Hyundai, Chevrolet. Burada fikir verirseniz, bak, aşağıdan atlar başlıyor, bak. Abbas, Ayhan, Aynure, Amin, Aziza, sonra Akşin, Anar, Adem, Aras, baklamada yazdı Aysel, kız atlar var burada, Ayşen, Aynure, Aynur, Aydın, aşağıda Aydın, baklamada kek oldu. Fikir verirseniz bak. Bak, yaxından çekin. Mətin, Eldar, Mədinə, yox, hədə Mədinə, Elgün, Elvi, Aysel, yazdıq bu, Aytəkin, bu da Aybənizdir, yazdıq, bu da oğlan atlardır, batikətlə, bana hamı tamamdır, qardaş özü gəlir. Ləman, Lamiyə, özü verdi, sakin var. Zərifə, Ümit, Ülkər, Ürdiyə, Ayazdılıq, Rəvan, Rəcəb, Həsən, Ümit. Hamısı, belə başlı adlar var belə ki, çoxu. Kim də indi istəsə, indi zakazını yazdırır da. Leyla, Bənövşə, Lüfə. Bax, hamısı gəlir, bax, gəlir. Əfsanə, Hüseyin, Bəxtiyar, Rauf, Rauf, Əli, Nuray, Nazənin. Nahtavan, Nicat, mənə belə formada var, bax, fikir versəz, burada da panda var, şəkildə, bax, heyvan var. Aşağıda da bayaq yazdı, atlar yazdı. Qız atlardı, oğlan atlardı, maşın adıdı. Bax, bu mağazadır, bax, hatırladım ki, bu mağazadır. Sədərək çayətmə gəlsək, Şinliyyət Bazarı, sıra 10-11 arası 87 saylı mağazı. Təsadüfən gəldim, tapdım mağazanı. Mən yəni istəyirdim ki, hələ çəkiliş eləyim, amma təsadüfən gəldim, tapdım. Bütün sıra hamısını çəkiliyəm. Kim yəni ad istəsən, yəni zəkazmanı yazdıra bilər. Amma WhatsApp nömrəsi nə vərdə saxlayın da, burada WhatsApp nömrəsi var, onu əlaqə saxlayın. Yenə çəkəcəm, bu list qaldı.
karşıda bütün kız hatta var, oğlan hatta var, maşın hatta var. Sıra bir kötü çekilen, yani inanmıyorum, sıkı kimlik gelirim.